Tələbələr, salam. Bu gün biz politologiya fənnindən siyasi hakimiyyət, cəmiyyətin sosial strukturu, sosial siyasət, şəxsiyyətin siyasi sosiallaşması mövzusunu keçəcəyik. Bu mövzunu öyrənərkən aşağıdakı məsələlərə xüsusi diqqət ayrılacaq. Birincisi, siyasi hakimiyyət anlayışı, mütəfəkkirlər siyasi hakimiyyət haqqında. İkincisi, cəmiyyətin sosial strukturu anlayışı, sosial struktur haqqında baxışlar. Üçüncüsü, sosial siyasət, onun vəzifələri və funksiyaları. Nəhayət, dördüncüsü, şəxsiyyətin siyasi sosiallaşması, onun mərhələləri və əsas tipləri. Məlum olduğu kimi, siyasi hakimiyyət bəşər cəmiyyətinin inkişafının ilkin pilləsində meydana gəlmiş və inkişaf etmişdir. Siyasi hakimiyyət nəzəriyyəsinin hazırlanmasında qədim dünya mütəfəkkirlərindən filosof Platonun, Aristotelin, Mark Tullis Sironun, müasir dövr sosioloqlarından isə Paretonun, Moskanın, Michelsin, Max Weberin xüsusi xidmətləri olmuşdur. Siyasi hakimiyyət dedikdə, ümumiyyətlə fərdin və ya qrupun müvafiq cəmiyyətin hüquqi normalarında qanunləşdirilmiş iradəsini həyata keçirməkdən ibarət qabiliyyəti nəzərdə tutulur. Başqa sözlə desək, siyasi hakimiyyət ayrıca şəxsin cəmiyyəti idarə etmək, insanların şuur və davranışına təsir edərək qarşıda duran mühüm vəzifələrin həyata keçirilməsi üçün onları səfərbər etmək, ictimai münasibətləri tənzimləmək sahəsindəki bacarıq və qabiliyyətlərdir. Ümumiyyətlə, Qərb siyasət elmində hazırda siyasi hakimiyyəti müxtəlif formalarını qeyd edirlər. Dini hakimiyyət, hərbi hakimiyyət, iqtisadi hakimiyyət, siyasi hakimiyyət. Fransız politoloqu Buyurdonun baxışlarına görə siyasi hakimiyyətin üç tarixi forması olmuşdur. Anonim hakimiyyət, fərdləşmiş hakimiyyət və təsisatlandırmış dövlət hakimiyyəti. O hesab edir ki, birinci, ikinci hakimiyyət forması qeyri-siyasi hakimiyyət. O göstərir ki, anonim hakimiyyət ictimai cəmiyyətdə olmuş, hakimiyyətin bölgüsünə əsaslanır. Fərdləşmiş hakimiyyətdə isə rəhbər vəfat etdikdə hakimiyyət uğrunda mübarizə, varislər arasında hakimiyyət uğrunda mübarizə başlayır. O hesab edir ki, təsisatlandırmış dövlət hakimiyyəti daha optimal hakimiyyət formasıdır. Alman politoloqu Max Weber nüfuz hakimiyyətinin üç formasını göstərmişdir. Ənənəvi hakimiyyət, xarizmalı hakimiyyət, üçüncüsü isə legal, rasional hakimiyyət. O hesab edir ki, ənənəvi hakimiyyət cəmiyyətdə formalaşmış ənənələrə, adətlərə, davranış normalarına, qaydalara uyğun həyata keçirilir. Və bu hakimiyyət nəsildən nəsilə ötürülür. Və o hesab edir ki, ənənəvi hakimiyyət monarxiya rejimlərinə xarakterik olur. Xarizma nədir? Xarizma yunanca Allah vericisi deməkdir. Xarizmalı hakimiyyətdə insanlar rəhbərin bacarığına, qoçaqlığına, natiqliyinə görə ona çorçurana itaətə əsaslanır bu hakimiyyət. Hakimiyyətin bir forması da legal, rasional hakimiyyətdir. Bu hakimiyyət elm əsasa, xüsusilə qanunun qüvvəsinə əsaslanan hakimiyyət formasıdır. Hazırda bir çox demokratik ölkələrdə bu hakimiyyət formasından geniş istifadə edilir. Siyasi hakimiyyət məsələsi teoloqların da diqqətindən yayınmamışdır. Orta əsr mütəfəkkiri Foma Akvinski hesab edirdi ki, hakimiyyət ağalıq-tabelik münasibətdir. Sonra isə göstərdi ki, hakimiyyət Allahın yerdə iradəsidir. Allahdan kənarda hakimiyyət yoxdur. Fransız politoloqu Duverger isə hakimiyyətin iki cəhətini qeyd edirdi. O qeyd edir ki, bir tərəfdən hakimiyyət bir qrupun digər qrup üzərində ağalıq vasitəsidir. Digər tərəfdən isə sosial qaydanı qoruyub saxlamaq üsulu, ümumi rifah naminə hamının bir kollektivdə inteqrasiyasıdır.
Müasir İngiliz Amerikan politoloji məktəbinin nümayəndəsi Morgenthau isə qeyd edir ki, hakimiyyət bir şəxsin digər şəxsin fəaliyyəti, hərəkəti, davranışı üzərində nəzarəti demək. Deyilənləri ümumiləşdirərək göstərə bilərik ki, siyasi hakimiyyət məsələsi çox mürəkkəb bir struktura malik siyasi hadisədir. İndi biz cəmiyyətin siyasi həyatından danışarkən cəmiyyətin sosial strukturu məsələsinə də toxunuruq. Görək, cəmiyyətin sosial strukturu nədir? Ümumiyyətlə, sosial struktur deyərkən cəmiyyətin sosial burada bir-biri ilə qarşılıqlı əlaqədə, təsirdə olan sosial qrupların məcmusu, onlar arasında münasibətlərin müəyyən qaydası başa düşülür. Marksizm klassiklərinə görə sosial struktur deyərkən əsasən fəhlə sinfi, kəndlilər, ziyalılar təbəqəsi əsas göstərilirdi. Hazırki müasir siyasət elmində isə sosial struktura çox geniş spektrdə yanaşırlar. Sosial struktur deyərkən burada sosial stratifikasiya, etnik sosial struktur, peşə sosial strukturu, demoqrafik sosial struktur, ərazi sosial strukturu və digər məsələləri izah edirlər. Sosial stratifikasiya nədir? Stratifikasiya latın sözü olub təbəqə deməkdir. Ümumiyyətlə, müasir siyasət elmində insan təbəqələrində müxtəlif qruplara bölünür. Məsələn, adicə deyək ki, fəhlə sinifini götürək. Fəhlə sinifindən danışarkən onlar ağ xalatda işləyən, müəyyən qurğulara avadanlıqları idarə edən, ixtisaslı, yüksək ixtisaslı fəhlələri nəzərdə tuturlar. Həmçinin kombinzonda işləyən ağır ələməyinə əsaslanan fəhlələrdə qeyd edirlər. Orta ixtisaslı fəhlələrdə qeyd edirlər. Eyni zamanda insanları gəlir və sərvətinə görə müəyyən qruplara bölürlər. Hakimiyyət eşalonunda təmsil olunmasına görə qruplara bölürlər. Fermerləri və kəndliləri bir-birindən fərqləndirirlər. Yaradıcı işçiləri, hərbçiləri, biznesmenləri və digər insanların təbəqələrini demək qeyd edirlər. Biz cəmiyyətin siyasi həyatı barədə danışarkən hökmən dövlətin sosial siyasəti məsələsinə də toxunmalıyıq. Sosial siyasət nədir? Ümumiyyətlə, sosial siyasət dövlətin daxili siyasətin bir istiqaməti olaraq insanların əmək, həyat, məişət şəraitinin yaxşılaşdırılması üçün dövlət tərəfindən həyata keçirilən tədbirlər sistemidir. Sosial siyasət insana daha yaxın siyasət. Ona görə ki, insanların həyatı, güzəranı sosial siyasətdə daha aydın şəkildə əks olunmuşdur. Buna görə də insanlar daima sosial islahatların keçirilməsində maraqlıdır. Ümumiyyətlə, sosial siyasətin aşağıdakı vəzifələri var. Birincisi, insanların əmək həyat şəraitinin yaxşılaşdırılması. İkincisi, həyatın bütün sahələrində sosial ədalətin möhkəmləndirilməsi. Üçüncüsü, milli münasibətlərin təkmilləşdirilməsi. Dördüncüsü, ətraf mühitin mühafizəsi. Beşincisi isə əmək müharibə veteranlarına, çoxuşaqlı analara qayğı göstərilməsi. Mən çıxışımın əvvəlində qeyd etdim ki, sosial siyasətin birinci vəzifəsi insanların əmək həyat şəraitinin yaxşılaşdırılmasıdır. Bu cümləni biz iki yerə parçalasaq, əmək şəraitinin yaxşılaşdırılması üçün hansı konkret tədbirlərin zəruri olduğunu və həyat şəraitinin yaxşılaşdırılması üçün hansı konkret tədbirlərin həyata keçirilməsi zəruri olduğunu izah edək. Birincisi, əmək şəraitinin yaxşılaşdırılması üçün adətən insanların seçdiyi peşə ixtisasına görə tam işlə təmin edilməsi, istehsalatda sağlam sanitariya gigiyena şəraitinin yaradılması ki, insanlar peşə xəstəliyinə tutulmasınlar. Üçüncüsü, müasir texniki təhlükəsizlik qaydalarının tətbiq edilməsi ilə istehsalda bədbəxt hadisələrin sayının minimuma endirilməsi, ağır əl əməyinin maksimum azaldılması kimi məsələləri qeyd etmək olar. Həyat şəraitinin yaxşılaşdırılması üçün isə ilk növbədə yüksək keyfiyyətli, çox işlənən mallara insanların tələbatının tam ödənilməsi, ticarət və ictimai yaşayışda müəyyən qayda qanunun yaradılması, insanların mənzil probleminin həll edilməsi, müasir xidmətlər sahəsinin yaradılması, həmçinin insanların
demək, kütləvi şəkildə tibbi müayinədən keçirilməsi, bir sözlə insanların sağlamlığına olan qayğının artırılması kimi məsələlər qarşıda durur. İndi cəmiyyətin bir siyasi həyat barədə danışarkən şəxsiyyətin siyasi sosiallaşma məsələsinə də toxunmalıyıq. Onu da qeyd etdim ki, unutdum deməyə. Məhz sosial siyasətin bir sıra funksiyaları var. Birincisi, proqnozlaşdırma funksiyası. İkincisi, tənzimləyici funksiya. Üçüncüsü, mühafizə edici funksiya. Proqnozlaşdırma funksiyası onu göstərir ki, dövlət yaxın gələcək üçün insanların əmək həyat şəraitinin yaxşılaşdırılması üçün xüsusi sosial paket hazırlayır. Bax, proqnozlaşdırma funksiyası burada öz ifadəsini tapır. Tənzimləmə funksiyası isə onu göstərir ki, dövlət sosial siyasət hazırlayarkən əhalinin müxtəlif qrup və təbəqələrinin maraqlarını nəzərə almalıdır. Əks halda sosial böhran yarana bilər. Mən adi bir misalda bunu izah edeyim. Məsələn, jurnalistin maaşı artırılırsa, həkimin də maaşı artırılmalıdır, fəhlənin də maaşı artırılmalıdır, yəni mədəniyyət işçisinin də maaşı artırılmalıdır, hərbiçilərin də bir sözlə sosial siyasət hazırlanarkən insanların müxtəlif qruplarının maraqları nəzərə alınmalıdır. Sosial siyasəti mühafizə edici funksiyası isə onu göstərir ki, insanların sosial statusunu qoruyub saxlamaq lazımdır. Cəmiyyətin bütün sahəsində sosial ədalətin möhkəmləndirilməsi lazımdır. İndi biz çəkək şəxsiyyətin siyasi sosiallaşması məsələsinə. Şəxsiyyətin siyasi sosiallaşması deyərkən, mövcud cəmiyyətin siyasi dəyərlərinə, normalarına, qaydalarına şəxsiyyətin uyğunlaşması və öz fəaliyyətində onu reallaşdırılması başa düşülür. Şəxsiyyətin siyasi sosiallaşma nəzəriyyəsinin kökləri 19-cu əsr Fransız sosioloqu Tardın əsərlərinə gedib çıxır. Müasir politologiyada isə siyasi sosiallaşma məsələsinə 59-cu ildə Hayman tərəfindən yazılmış siyasi sosiallaşma əsərində rast gələ bilərik. O əsərində siyasi sosiallaşmanın iki mərhələsini və tarixi tiplərini izah etməyə çalışır və göstərir ki, siyasi sosiallaşmanın birinci mərhələsi adaptasiya mərhələsidir. Bu mərhələ, adətən buna uyğunlaşma mərhələsi deyirlər. Şəxsiyyət mövcud cəmiyyətin siyasi dəyərlərinə, normalarına, qaydalarına uyğunlaşır. İkinci, interiorizasiya mərhələsi. Bu mərhələdə isə şəxsiyyət tərəfindən qazanılmış siyasi dəyərlər, normalar, demək, onun daxili mənliyinə keçir, çevrilir və cəmiyyətdə tətbiq olunur. Ümumiyyətlə, Haymanın bu siyasi sosiallaşma əsərində şəxsiyyətin siyasi sosiallaşmanın 5 tipi qeyd olunur. Birincisi, harmonik tip, şəxsiyyətin harmonik tipi. İkincisi, hegemon tip. Üçüncüsü, pluralist tip. Dördüncü, münaqişəli tip. Beşinci, nəhayət, konjonktür tip. O hesab edirdi ki, harmonik tip insanlar cəmiyyətin siyasi institutlarına, cəmiyyətdəki idarə qanunlarına, hakimiyyətə müsbət münasibəti ilə seçilən insanlardır. Bu insanlar hökmən öz vətəndaşlıq borcunu dövlət qarşısında yerinə yetirməyə çalışan insanlardır. Hegemon şəxsiyyət isə siyasi hakimiyyət institutlarına, cəmiyyətdəki idarə üsullarına, hakimiyyətə kəskin mənfi mövqeyi ilə seçilən insanlardır. Hər hansı bir siyasi hakimiyyətlə bağlı məsələ müzakirə olunanda, onlar öz kəskin mənfi mövqeyi ilə öz mövqelərinin təntənə çalmasına can atırlar. Siyasi sosiallaşmanın pluralist tipi isə həmin şəxsiyyətin demokratik insan olması, cəmiyyətdə sosial ədalətin möhkəmləndirilməsinə can atması ilə, digərlərin rəyləri ilə hesablaşması ilə xarakterizə edilir. Münaqişəli şəxslər isə öz məqsəd məramına çatmaq üçün kollektivdə ziddiyyət yaradan,
öz qruplaşmasını yaradan insanlardır. Nəhayət, şəxsiyyətin konjunktur tipi məxsus olan şəxsiyyətlər o şəxsiyyətlərdir ki, onlar yalnız öz şəxsi ambisiyalarının, maraqlarının həyata keçirilməsində fəallaşırlar. Başqa hallarda onların fəallığını görmək olmur. Belə insanlara bəzən prinsipsiz insanlar da deyirlər. Bugünkü dərsimiz bu qədər. Sağ olun.